sağla. Bu gün mən sizə 7-ci sinif dərslindən səhifə 180 izah edəcəm. Yəni tənliklər sisteminin toplama-əvəz etmə üsulu ilə həlli. İndi uşaqlar, e, misallardan başlayaq. Yəni 3-cü tapşırıqdan başlayaq sizə izah edim. Misalı köçürdük bura. Deməli x = 2 + y və 3x - 2y = 9. Hələ ki bunlar çox asandı. Demə nə olar? Baxın, 2 dənə tənlik verilib, düzdür? Burada x nəyə bərabərdir? 2 + y-a. Yəni x 2 + y-a bərabərdir. Bax, birinci tənlikdə x 2 + y-dır və bunu gətirib burada yerinə qoyacağıq. Yəni 3 vurulsun x-dır. Biz x-in yerinə bu ifadəni qoyacağıq. Yəni yazacağıq 3 vurulsun x-in qiyməti nədir? 2 + y mötərizə açırıq. 2 + y. Əgər mən mötərizəni açmasaydım 3 vur 2 olardı və y-a vurmaq vurmaq olmazdı. O axı 2 e, + y-a vurmalıyam. 3-ü həm 2-yə vurmalıyam, həm də y-ə. Ona görə 3 vursun 2 + y. Çıxılsın, ardını köçürdürəm. 2y = 9. İndi mötərizəni vurub açıram və bu tənliyi həll edirəm. 3-ü 2-yə vururam, 6 + 3y-a vuranda 3y - 2y = 9. İndi xənalar oxşar toplanların islahı. Yəni 3y-dan 2y çıxanda qalır y = 6-nı da bu üzə keçirdirəm. 9-dan 6 çıxanda enir 3. Yəni y-ı tapdım ki y = 3. İndi uşaqlar tapdıq ki y 3-dür, düzdürmü? İndi hər də y görsəm ora yerinə 3 qoyub x-ı tapacam. Baxın burada elə yerinə qoyaq. 2 + 3 y nə idi? 3 idi. 2 gəl, 3. Elədir, Məli, + 3 elədi 5. Deməli y 3-dür, x da bərabərdir 5-ə. İndi ikinci tənlikdə də eynə x bərabər, 3 gəl, = 3 + 2y. Burada e, x 3 gəl, + 2y-ni gətirib burada yerinə qoyacaqsınız və həll edəcəksiz. Burda da yenə çox asandır. 11 - 2x-i gətirib burda yerinə qoyacaqsınız, tənliyi həll edəcəksiniz. Bax, eyni tipli eyni tipli misallardır. Burda x = -y. Burda x-in gəlin bunu eləyək, bu biraz fərqli kimidir. x = -y-a. İndi uşaqlar Bağ e, x - y dısa burada. Gətirib burada tənliyin yerinə -y qoyacağıq. Yəni 2 vurulsun -y nəyidir? -2y elədir. -2y - 5y = 8. -2 - 5 yer -7y = 8. y = -7də 8. Sonra uşaqlar -7də 8-i x nəyə bərabərdir? y -7.8-dir, düzdür? Gətirib burada yerinə qoyuruq. Mənfi bu misalın mənfisidir, yəni bu sizi çaşdırmasın. Bu misalın özünün mənfisidir. Yazıram bura. y-nin özünü isə biz nə tapdıq? -7.8. y-nin özü də -7.8-dir. Deməli bu nə oldu? Mənfi mənfi olacaq müsbət 7.8. x müsbət 7.8 oldu, y isə -7.8 oldu. Ənuşlar. E, misal 4-də gəlin bunları həll edək. Burda biraz fərqlidir. E, misal 3-də özləri tapmışdılar x-ı və yaxud y-ı, amma burada biz özümüz tapmalıyıq. Yazırıq. Deməli a üstəg 5b = 7. Sonra 3a - 2b = 4. Ey növbə uşaqlar. Biz a-nı və yaxud b-ni hansı tənlikdən istəsək tapa bilərik. Məsələn, burada a-nı tapmaq daha rahatdır da bizə. Ona görə uşaqlar, bu tənlikdən biz a-nı tapaq. a nəyə bərabərdir? Toplanan toplanan cəm, yəni e, toplananlardan birini tapmaq üçün e, nəyə yerdik? Cəmdən digər toplananı çıxarıq, düzdür? İndi gəlin burada a-nı tapaq. a bərabərdir nəyə? 7 - 5 b-yə. 7-5b. İndi gətirib a-nın qiymətini bu tənlikdə yerinə qoyuruq. Burda birində tapırıq a-nın qiymətini, digərində yerinə qoyuruq. İndi a nə idi? 7-5b idi. Gətir burda yerinə qoyacağıq. Yazırıq 3, a-nın qarşısında 3 var. Vurulsun a nə idi? 7-5b. 7-5b. Çıx, İndi çıxılsın 2b. Bərabərdir 4-ə. İndi uşaqlar adi tənlikdir, həll edəcəyik. Deməli uşaqlar 3ü 7-yə vururuq edir 21, çıxılsın 3ü 5-ə vururuq edir 15b. Çıxılsın 2b = 4. İndi uşaqlar 21 - 15b - 2b, yəni -15 - 2 nəy edir? -17b. Yazıram çıx, -17b bərabərdir 4. İndi də 17b-ni tapmaq üçün azalan, çıxılan fərq. Deməli bu çıxılanın yerindədir də bu ifadə. Çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Yəni 17b bərabərdir 21-dən 4 çıxıram 17. Buradan da b-ni tapsaq b = 17-ni 17-yə böləndə 1. Tapdıq ki b 1-dir, düzdür? B-ni tapdıqsa gətirib burada yerinə qoyuruq. Yəni 7 çıxılsın, 7 çıxılsın, 5i 1-ə vrandı deyilir 5. 5. 7-dən də 5 çıxanda 2. Deməli B 1-ə bərabərdir. A isə 2-yə bərabərdir. İndi ikinci tənliyə baxaq. B variantı. İndi uşaqlar, u - 3v = 17 u - 2v = -13 tənliklər sistemi. İndi uşaqlar, ya bu tənlikdən, ya bu tənlikdən, hansından ürəyiniz istəyirsə, hansı dəyişəni istəsaz tapa bilərsiniz. Burdan v-ni də tapıb gətirib burada yerinə qoya bilərsiniz, burdan u-nu da tapıb gətirib burada yerinə qoya bilərsiniz və yaxud burdan v-ni tapıb gətirib burada yerinə qoya bilərsiniz, burdan u-nu tapıb gətirib burada yerinə qoya bilərsiniz. Sizə necə rahatdsa, həmin tənlikdən Ya u-nu, ya v-ni tapırsız. İndi ən rahatı nədir uşaqlar? Qabağında rəqəm olmayan. Bax, bu bunun qabanda rəqəm var, bizə çətin olacaq v-ni tapmaq. Amma bunun qabanda rəqəm yoxdur. Ona görə gəlin burdən bu tənlikdən və yaxud da bu tənlikdən u-nu tapaq. Mən bu tənlikdən tapacam. Deməli, u nəyə bərabərdir burada? U bərabərdir 17 + 3v. 17 3v bu üzə keçir, ona görə üstə gəl olur. 3v. Bu tənlikdə u-nu tapdımsa, gətirib bu tənlikdə yerinə qoyuruq. Bayaq dediyim kimi, tənliklərin birində tapırıq, digərində gətirib yerinə qoyuruq. Burda u-nu tapdım, burada isə yerinə qoyacağam. u nəyə bərabər idi? 17^3v. Bunun yerinə yazıram 17^3v. 17^3v. İndi bunun yerinə bunu qoyduq. Düzdür? Bundan sonra nə gəlir? Çıx, -2v gəlir. Yazıram çıx, -2v. = -103 İndi bu tənliyi həll edirəm. 17 3v-dən 2v çıxanda qalır v. Üstə gəlib v = -13. v-ni də tapsam, deməli v = -13 - 17. O da bərabər v də bərabər -13 - 17, yəni ikisi də mənfidirsə, onda toplayıb qabağına mənfi yazıram. Mənfi -30. Tapdıq ki, v -30dur. İndi v-nin qiymətini gətirib burada yerinə qoyub u-nu tapacam. Deməli 17 üstə 3ü də mənfiə 3 vurulsa nə? Mənfi -30. O da bərabər 17 3ü -30-a vurduqda -90 eləyir. Çıxılsın 90. O da bərabər mənfi -73. Deməli u da -73-ə bərabər oldu indi uşaqlar 3-cü tənliyi yazaq. P + 12Q = 11 5P - 3Q = 3 Deməli uşaqlar qabağında rəqəm olmayan ifadəni tapaq. Baxın, bunların qabağında rəqəm var. Gəl bax bunun qabağında rəqəm yoxdur, tapaq. Buradan P-ni tapsaq, P nəyə bərabərdir uşaqlar? P bərabər 11 - 12q. 11 - 12q-ya. Gətirib bu birisi tənlikdə P-nin yerinə bu qiyməti qoyacağam. 5 vurulsun P. P nə idi? 11 - 12 idi. 11 çıx - 12q. Çıxılsın P-dən sonra çıx gəlir, mən də yazıram çıx 3q bərabərdir 3. İndi mötərzəni vurub açacam. 5 11-ə vururam. Elə 55 çıxsın. 5 12-yə vururam. Elə 60q - 3q = 3. 55. İndi -60 - 3 nəyə gedir? -63 yəni -63q = 3. İndi baxın, azalan, çıxılan, fərq, düzdür mə? E, dəyişən harda dəyən? Çıxılanın yerində. Çıxılanı tapanda nə edirik? Azalandan fərqi çıxırıq. Yəni 63Q bərabərdir 55-dən 3ü çıxanda qalar 52. Q də bərabərdir 63də 52. İndi Q-nun qiymətini bildik, gətirib burda yerinə qoyuruq. 11-xılsın P-nin tabanda 11-xılsın 12 vurulsun 63də 52. İndi baxın 1263-ü ixtisar eləsək, deməli 31, hey, 21, 21. Bunu da 3-ə bölsəm elə 4. Sonra deməli daha ixtisar getmir, bərabər burda alındı. 11 çıxılsa, məxrəcdə 21. 4-ü 50-yə vuran deyilir 208. O da bərabər 11-ı çıxılsın, 208-i 21-ə bölürük, yəni düz qıram mənkəsrə çevirək. Eləyir 9 tam 21-də 19. 11-dən də 9 tam 21-də 19 çıxanda qalır 1 tam 21-də 2. Deməli tapdıq ki, p də bərabərdir 1 tam 21-də 2-yə. İndi Keçə variantını yazaq. Yenə yazaq uşaqlar. Deməli, burda y-ni tapaq uşaqlar. y = 4 / 2x Gətirək burda yerinə qoyaq y-nin qiymətini. Yazaq. 7x misalın çıxıb, bu misalın çıxıdır. Çıxılsın. Mənfi olduğu üçün mən bunu mötərizədə yazıram ki, çünki sonra da mötərizəni açıq ki, qarışdırmayasınız deyə. Bərabər 1. Yəni y-nin yerinə bu qiyməti qoydum. y-nin də qabanda çıx işarəsi var. Elə bu çıx işarəsini yazdım. İndi uşaqlar mötərizəni açıq. Mötərizənin qabanda mənfi olduğuna görə Mətzənin içindəki bütün işarələr dəyişəcək. 4 müsbət idi, qabanda mənfi var deyə -4 olur. Və -2x olur. Bərabər 1. İndi 7xdan 2x çıxanda qalır 5x bərabər 1-in üzərinə 4 gələndə eləyib 5. Tapdıq ki, x bərabərdir 1-ə. 5-i 1-ə böləndə 1. Gətirib burda yerinə qoyuruq. 4 üstə 2-ni də 1-ə vuranda 2 Bu deyir 4 üsgə 2 = 6. Tapdıq ki, x1 = y-sə 6-ya. D variantını yazaq, biraz fərqli kimidir. 2m = n üsgə 0.5. 3m - 5n = 12. İndi sual var. Burdan n-i tapsaq necə tapaq? <coughs> Deməli Yox, 2m = n + 0.5 və yaxud da n + 0.5 = 2m. Yəni eyni şeydir də bunlar, düzdürmü? Burda n-i tapsaq, n nəyə bərabərdir? 2m - 0.5. Tapdıq ki, n 2m - 0.5-dir. Gətirib yenə burda yerinə qoyacağıq. n-in qiymətini n bu deməkdir. Yazıram 3n - 5 3m - 5 vurulsun. Mötərizə açıram və bu qiyməti yerinə qoyuram. 2m - 0.5 = 12. İndi vurub açıram. 3m - 5i 2yə vururam elə 10m. Üstə gəl nəyə görəsə gəl oldu? -5i -0.5-ə vururam. Yəni mənfini mənfiyə vuran da müsbət eləyir. 5i 0.5-ə vuran da elə 2.5. Bərabər də 12. 3m-dən 10m çıxanda qalır -7m. Bərabər. 12-dən də iki tərəfdən 5 çıxıram, çünki bu izə keçəndə mənfi olacaq da. Eləyir 9.5. 9.5. M-i də tapanda m də bərabərdir mənfi 9.5-i 7-yə böləyik. Deməli mənfi 1.145 böləndə. İndi m-in də qiymətini gətirib burada yerinə qoyub ənini tapacaqsınız. Bunu özünüz taparsınız. İndi burada da Deməli e variantında da x-ı tapıb yerinə qoyuruq. Ardını özünüz edəyərsiz. Mən göstəriş verim. Mən uşaqlar, azalan, çıxılan fərqi. Çıxılan tapmaq üçün nə edirik? Azalandan fərqi çıxmalıyıq. Da? Yəni x bərabər nəyə? Azalan - çıxılın. Bu misalımızın çıxı. Azalandan çıxırıq nəyi? Çıxılanımız nədir? -4y. 25 - -4y. Bu da olur 25 + 4y. Deməli x-imiz 25 + 4y-ə bərabərdir. İndi uşaqlar gətirib burada yerinə qoyuruq x-in qiymətini. 3 vurulsun 25 üstəgəl 4y çıxılsın 2y bərabər 30. İndi vuruq açırıq. 3 25-ə vururuq edir 75 üstəgəl 3ü 4-ə vururuq 12y - 2y bərabər də 30. 12y-dan 2y çıxanda qalar 10y. 75 üstəgəl 10y bərabər 30. 10y = 30-dan 75 çıxanda -45. y da bərabər -4.5. İndi uşaqlar, burada y-nin qiymətini yerinə qoyuruq. 25 + 4 * -4.5. Yəni 25 - deməli 4.5-i 4-ə vuraq. 0 yazaq, 2 yadda. 18. Ha, hə, indi 25-dən 18 çıxanda qalır 7. Deməli, xımız da 7-yə bərabərdir. Üşəqlar, burada biraz qəlizlər gəlir, onlardan izah edim sizə. 5-incinin A variantını. Mən uşaqlar 5-ci n variantını yazdım mən bərəqə. İndi baxın uşaqlar. Bu tənliyi həll edirik əvvəlcə. Vurub açacağıq. İndi vurub açaq uşaqlar, nəçi elir? 3x yazıram 3x çıxılsın 3y-a vururam elə 3y üstə gəl 5x bərabər 2ni 3x-a vururam elə 6x - 2ni 2-yə vururam elə 4 İndi uşaqlar məçhulları sol tərəfə yığıram, məlumlar qalır sağda. Məçhullar sola, məlumlar sağda. İndi 3x + 5x = 8x. İndi gələn bunu da eləyək əvvəlcə, yəni hissəcə gedək. Bu tənliyi vur başdıq. İndi bu tənliyi vur açıq. 4x - 2ni x-a vururam, elə 2x - 2y. 2ni mənfi 2ni müsbət y-a vurdum, elə də çıxılsın 2dır. Bərabər 4 - 3y. Vurub açdıq indi uşaqlar nə edirik? Məculları hamısını sola yox. Bu tənlikdə məculları, yəni məcullar bax dəyişən olanlar məhsulduda. Hamısını bərabərlərin sol tərəfinə keçiririk. İndi əvvəlcə bunları edək. 3x + 5x edir 8x. Yəni necə yəni yazaq? Keçidəki açıq şəkildə yazım ki, başa düşəsiniz deyə uşaqlar. + 5x. Bu 6x-ı da sola keçirirəm. Yəni bərabərlərin sağında idi, soluna keçdiyinə görə -6x olur bərabər -4 yerində qalacaq. Bərabərlərin sağındadır, elə sağında da qalacaq. İndi burada, burda keçirdək. 4x - 2x - 2y yerində qalır, yəni bərabərlərin solundadır və solunda da qalacaq. Amma 3y bərabərliyi bax bu yüzündədir, amma bu yüzünə keçirdəcəm. Ona görə üstə gəl 3y olacaq. Bərabər bir dənə məlum var, o da 4. 4 qalır yerində. uşaqlar. Bu tənliyi oxşar ədədləri islah eləyək. 3x + 5x edir 8x. 8x-dan çıxıram 6x-i, qalır 2x. İndi y bir dənə y-ımız var, o da -3y. Buranı həll elədik, bərabər -4. İndi bu tənliyi həll eləyək. 4x + 2x qalır 2x. -2y + 3y isə, yəni -x + 3 edir müsbət 1. Yəni üstə gəl, y qaldı burada. Bərabərdir 4-ə. Deməli, mən bu tənliyi sadələşdirə-sadələşdirib belə belə bir forma aldım, düzdürmü? İndi uşaqlar Mənə rahatdır ki, burdan y-ı tapım, gətirim burda yerinə qoyum. İndi bu tənlikdən, hansı tənlikdən, üreylə biz hansı dəyişəni silə tapa bilərsiz. Mənə sadəcə burdan y-ı tapmaq rahatdır. Çünki y-nin qabanda rəqəm yoxdur, ona görə rahat olacaq. Burdan y-ı tapıram. y nəyə bərabərdir? y = bərabərdir. 4 - 2x-a. Gətirirəm bunu burda yerinə qoyacağam. 2x-ı 3 vurulsun y-nin qiymətini bunu qoyuram bura yerinə qoyuram. = -4. İndi vuruq açacağam tənliyi həll edəcəm. 2x x 3-ü 4-ə vururam. 12 üstəgəl çünki -3-ü -2-yə vururam. Ona görə 3-ü eləyəndə üstəgəl 6x = -4. 2x üstə 6x gəldinirsə 8x =- üstə 12. Çünki 12 saata keçirdəcəm də. Niyə müsbət 8? Burdan da x-ı tapsam, x = 8 8-ə böləndə eləyir 1. Tapdıq ki, x = 1. İndi gətirib yenə burada x-ın qiymətini yerinə qoyuram. X nə idi? 1 idi. 4 - 2 * 1 neçəni idi? 2. X 1-ə bərabər, y isə 2-yə bərabərdir. İndi uşaqlar B variantında edək siz də birlikdə. İndi uşaqlar Yenə də bu tənliklərin hər ikisini sadələşdiririk. Elə hesab edin ki, sizə belə bir tənlik veriblər, bunu sadələşdirməlisiniz. 2 dənə tənlik veriblər. Biri budur, biri də bu. Ayrı-ayrılıqda sadələşdirməliyik. Gəlin sadələşdirək. 10 üstə 5x-a vururam. Vuru basacam nöqtədir. 5x - 5i 5y-a vururam, elə 25y. Nəyə görə çıxılsın oldu? Müsbət 5i mənfi 5ə vurursunuz. Ona görə çıxılsın 25y oldu. Bərabər 6x-a vururam. 6x çıxılsın 6-nı 4-ə vururam 24y. İndi bunun altına xətt çəkin ki, bu başqa sadələşdirəndə belə olduq. İndi bu tənliyi sadələşdirək. 2x üstəgəl 3y-a vururam. 3y üstəgəl 3-ü 5-ə vururam 15. Bərabər -5 çıxılsın y-ə vururam -2y üstə gəl. Çünki mənfi 2 ni mənfi 2x-a vururam, elə 4x. Yenə də sadələşdirək uşaqlar bunu. Yəni məlumları sol tərəfə, sağ tərəfə məsulları sol tərəfə. İndi burada 5x - 25y. Biz bu onu bərabərlik bu üzə keçirdəcəyik. Amma x-lərə y-lər bu üzə. İndi burada 5x - 25y var, yerində qalır. Bu 6x-ı bu üzə keçirəm elə çıxılsın 6x. 24y-ı da bu üzə keçirəm olur üstə gəl 24y. Bərabər 10 sağa keçir olur -10. İndi burada eyni eynidirəm, yəni məsulları sola yığacam. 2x + 3y yerindədir, işarələr qalacaq. 2y mənfidir, sola keçirdəndə olur +2y. 4x buradan müsbətdir, sola keçirdim, olur Çıxsın -4x = -5 yerində qalır. 15 isə soldadır, sağa keçir, +15 olacaq. İndi oxşar toplananları islah eləyək uşaqlar. 5x - 6x edir mənfi -x. Mənfi -25 / 24 edir mənfi -1, yəni oldu. -y oldu. -y = -10. Burda 2x - 4x verir -2x 3y + 2y edir 5y = -5 - 15 isə edir -30. İndi sağlar çaşmamaq üçün bax burda qabaqda mənfi var da. Hər tərəfi mənfiyə mənfi 1-ə mənfi vurub işarələri hamısını dəyişirəm. Bu mənfid isə olur müsbət x. Bu mənfid isə olur müsbət y. Bu mənfidirsə olur müsbət 10. Burada da eyni yenə -1-ə vurub işarə dəyişirəm. Müsbət olur. Müsbət 2x bu müsbət də olur. -0.5y = bu da olur 30. İndi uşaqlar, bu tənlikdən x-ı tapıb gətirib burada yerinə qoyuram. y-ı da tapa bilərik, fərq eləmir. Mən x-ı tapacam. Enir 10 - y x nə bərabəraddə 10 - y-a. Gətirib burada 10 - y-ı yerinə qoyacağam. Yəni 2 vurulsun 10 çıx - y - 5y = 30. İndi tənliyi vurub açıb həll edəcəm. 2-ni 10-a vururam. 20 - 2y - 5y = 30. 20 - (-2 - 5)y = -7y bərabər 30. İndi 7y bərabər 20-dan 30 çıxanda, yəni çıxılanı tapmaq üçün azalandan fərqi çıxarlar. Elə mənfi 10. Hə, mənfi. 10. y da bərabər -7də 10. y-ni tapdım. Gətirib burada yerinə qoyacağam. 10 çıxılsın -7də 10 olduğuna görə 9-da müsbət olur. Burda da mənfi var. Y-da mənfi olduğuna görə 10 üstdə 7-də 10. Yəni 10 üstdə onun bunu düzgün qarışıqədə də çevrəkdə onun içində 7 bir dənədir. Yəni 1 tam 7-də 3 deməkdir də bu. O deyilir 11 tam 7-də 3.